أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Mədiyən qövmünə də qardaşları Şüeybi göndərdik. O dedi, Ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa məbudunuz yoxdur. Rəbbinizdən sizə açıq aydın bir dəlil gəldi. Elə isə ölçüyə və çəkiyə tam riayət edin. İnsanların əşyalarını əksik verməyin. Və yer üzü islah olunduqdan sonra orada fəsad törətməyin. Əgər möminsinizsə, bu sizin üçün daha xeyirlidir. Hər yolun başında oturub, Allaha iman gətirənləri hədəliyib, onun yolundan saptırmayın və onu əyri göstərməyə çalışmayın. Xatırlayın ki, siz az idiniz, o sizi çoxaltdı. Bir görün, fəsad törədənlərin aqibəti necə oldu? Əgər aranızdan bir dəstəniz mənimlə göndərilənə inanmış, bir dəstəniz isə inanmamışsa, Allah aramızda hökm verənədək səbr edin. Axı o, hakimlərin ən yaxşısıdır. Onun qövmünün təkəbbürlü zadəganları dedilər. Ey Şüeyb, ya biz hökmən səni də, səninlə birlikdə iman gətirənləri də yurdumuzdan çıxaracaq, Ya da siz bizim dinimizə dönəcəksiniz. Şüeyb dedi. Hətta nifrət etmiş olsaq belə, Allah bizi sizin dininizdən xilas etdikdən sonra biz yenə də ona qayıtsaq, Allaha qarşı yalan uydurmuş olarıq. Rəbbimiz Allah istəməyincə bizim ona dönməyimiz olacaq bir şey deyildir. Rəbbimiz elmi ilə hər şeyi əhatə etmişdir. Biz Allaha təvəkkül etmişik. Ey Rəbbimiz, bizimlə qövmümüz arasında ədalətlə hökm ver. Axı sən hökm verənlərin ən yaxşısısan. Onun qövmünün kafir zadəganları dedilər. Əgər Şüeybin ardınca getsəniz, siz mütləq ziyana uğrayanlardan olarsınız. Onları dəhşətli sarsıntı yaxaladı və onlar öz evlərində üzü qoylu düşüb qaldılar. Şüeybi yalançı sayanlar sanki orada yaşamamışdılar. Şüeybi yalançı sayanların özləri ziyana uğrayanlardan oldular. Şüeyb onlardan üç çevirib dedi, Ey qövmüm! Mən Rəbbimin mənə vəhy etdiyi hökmlərini sizə çatdırdım və sizə öyüd nəsiyyət verdim. Kafir tayfadan ötürü mən necə heyfslənə bilərəm? Mədiyən qövmünə də qardaşları Şüeybi göndərdik. O dedi, Ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa ibadətə layiq olan məbudunuz yoxdur. Ölçünü və çəkini əskiltməyin. Mən sizi bolluq içində görürəm və qorxuram ki, başınıza hər şeyi bürüyən günün əzabı gələ. Ey qövmüm, ölçüyə və çəkiyə ədalətlə tam riayət edin. İnsanların mallarını əksik verməyin və yer üzündə fəsad yaymaqla pis işlər görməyin. Əgər möminsinizsə, Bilin ki, Allahın saxladığı nemətlər sizin üçün daha xeyirlidir. Mən sizin üstünüzdə gözətçi deyiləm. Onlar dedilər, Ey Şüeyb, atalarımızın ibadət etdikləri məbudlardan, yaxud mallarımızı istədiyimiz kimi istifadə etməkdən vaz keçməməyimizi sənə namazın mı əmr edir? Doğrudan da, Sən yumşaq xasiyyətlisən, ağıllısan. O dedi, Ey qövmüm, bir deyin görək, əgər mən Rəbbimdən açıq aydın bir dəlilə istinad edirəmsə, o da öz tərəfindən mənə gözəl bir ruzi veribsə,
onda necə olsun? Sizə qadağan etdiyim şeyləri etməklə sizin əleyhinizə çıxmaq istəmirəm. Mən ancaq bacardığım qədər islah etmək istəyirəm. Mən ancaq Allahın sayəsində uğur qazanıram. Mən yalnız ona təvəkkül edir və yalnız ona üz tuturam. Ey qövmüm, qoy mənimlə olan ixtilafınız Nuh qövmünün, yaxud Hud qövmünün, yaxud Salih qövmünün başına gələnlərin eynisini sizin də başınıza gətirməsin. Lut qövmü də sizdən uzaq deyildir. Rəbbinizdən bağışlanma diliyin, sonra ona tövbə edin. Həqiqətən Rəbbim rəhimlidir, sevəndir, həm də seviləndir. Onlar dedilər, Ey Şüeyb, dediklərinin çoxunu anlamırıq. Biz səni aramızda zəif görürük. Əgər qəbilən olmasaydı, səni daşqalaq edərdik. Sən bizim üçün heç də böyük bir adam deyilsən. O dedi, Ey qövmüm, məyər mənim qəbiləm sizin üçün Allahdan da əziz deyil? Siz onu saymayıb unutduz. Şübhəsiz ki, Rəbbim sizin nə etdiklərinizi əhatə edir. Ey qövmüm, əlinizdən gələni edin. Mən də edəcəyəm. Rüsva edici əzabın kimə gələcəyini və kimin yalançı olduğunu tezliklə biləcəksiniz. Gözləyin. Şübhəsiz ki, mən də sizinlə birlikdə gözləyirəm. Əmrimiz gəldikdə, Şüeybi və onunla birlikdə iman gətirənləri öz mərhəmətimizlə xilas etdik. Zülm edənləri isə qorxunc səs yaxaladı və onlar öz evlərində üzü qoylu düşüb qaldılar. Ki orada heç yaşamamışdılar. Səmud qövmü məhv olduğu kimi, Mədiyən qövmü də məhv olsun. O vaxt Şüeyb onlara dedi, Məyər qorxmursunuz? Şübhəsiz ki, mən sizin üçün etibar etməli olduğunuz bir elçiyəm. Allahdan qorxun və mənə itayət edin. Mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq aləmlərin Rəbbinə aiddir. Ölçüyə tam riayət edin və əksik ölçənlərdən olmayın. Düz tərəzi ilə çəkin. İnsanların əşyalarını əksik verməyin və yer üzündə fəsad yayaraq pis işlər görməyin. Sizi və əvvəlki nəsilləri yaradandan qorxun. Onlar dedilər, Sən yalnız və yalnız sehirlənmişlərdənsən. Sən də bizim kimi ancaq bir insansan. Biz səni yalançılardan biri hesab edirik. Əgər doğru danışanlardansansa, göyün bir parçasını üstümüzə endir. Şüeyb dedi, Rəbbim sizin nələr etdiyinizi daha yaxşı bilir. Onlar isə onu yalançı saydılar və buna görə də kölgəli günün əzabı onları yaxaladı. Həqiqətən, o böyük bir günün əzabı idi. Mədiyən əhalisinə də qardaşları Şüeybi göndərdik. O dedi, Ey qövmüm, Allaha ibadət edin, ahirət gününə ümid bəsləyin və yer üzündə fəsad yayaraq pis işlər görməyin.